Dünən yayılan və ölkə gündəmini zəbt edən qızların videosu ilə bağlı xaricdə yaşayan Məhəmməd Mirzəli tərəfindən ortaya atılan iddia gülünc və mənasızdır. Burada mənim və övladlarımın adının hallanması şantaj və böhtan xarakteri daşıyır. Bu sözləri Sabunçu rayon icra hakimiyyətinin başçısı Adil Vəliyev deyib. O bildirib ki, sözü gedən videonun çəkilməsində və yayılmasında oğlunun iştirak etməsi ilə bağlı Mirzəli tərəfindən YouTube-da yerləşdirilmiş video başdan-başa uydurma və cəfəngiyatdır. İcra başçısı eyni zamanda qeyd edib ki, nə onun özünün, nə də övladlarının Rusiyada heç bir biznesi yoxdur. Əgər belə bir biznes mövcuddursa, mən oradakı bütün obyektləri və gələn gəlirləri Mirzəliyə bağışlayıram. Bu uydurma məlumat əslində hüquqi məsuliyyət yaradır. Əgər Mirzəli Azərbaycanda yaşamış olsaydı, bu cür ağır ittihamlara görə qanun qarşısında cavab vermiş olacaqdı.